Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. 24 dəqiqəli proqramımızın növbət buraxılışında yenə də sizindik. May ayının 9-unda bizim dədəbaba torpaqlarımız olan Göyçə, Zəngəzur, Dərələyəz və əslində İrəvan xanlığının yəni doğumluları, həmin torpaqda dünyaya gələn bir qrup ziyalılarımız, başda hörmətli professorumuz, Ərciyəs Universitetinin professoru Qafar Şaxmalı olmaqla onlayn şəkildə Qərbi Azərbaycan İrəvan Parlamentinin yaradılması haqqında, daha doğrusu İrəvan Respublikasının yaradılması haqqında anons verdilər. Bu cəmiyyətdə təbii ki, böyük bir səs-sədaya səbəb oldu. Və təbii ki, bu da haqlıdır. İllərlə öz doğma ata-baba yurdlarından zaman-zaman, yəni 48-ci ildən etibarən, hətta ondan əvvəlki dönəmdə də bunun şahidi olmuşuq, yəni çar dönəmində də. Amma əsas deportasiyalar 48-ci ildən başlayıb və ən son deportasiya 88-90-cı illərdə olub ki, artıq indiki Ermənistan Respublikasının ərazisində bizim soydaşlarımız yaşamırlar və Ermənistan monoetnik bir ölkəyə çevrilib. Amma ora doğumlu soydaşlarımız artıq neçə ildən, 30 ildən sonra belə deyək ki, öz dədə-baba torpaqlarına qayıtma haqlarını özlərində saxlayaraq, Qərbi Azərbaycan İrəvan Respublikasının yaradılmasını elan etdilər və biz də bu məsələyə təbii ki, kanal olunç olaraq diqqətsiz qala bilmərik borcumuzdur. Elə həmin təşəbbüs qrupunun üzvlərindən biri Cəmşid Dərəyəzli bizim bugünkü verilişimizin qonağıdır. Cəmşid bəy, xoş gördük sizi. Yəni, əslində millətimizin gözü aydın olsun. Təbrik edirəm sizi, uğurlar deyirəm. Bu böyük bir uğurdur. Uğur deyəndə ki, uğura doğru gedən yolun bir başlanğıcıdır. Yəni, illərlə bu məsələdə səssiz qalmışdılar. Bizim dostlarımız bununla bağlı illərlə anonslar verirdilər, fikirlər səsləndirirdilər. Amma bugün bu məsələnin ortaya atılması gerçəkdən də vacibdir və hər halda bununla bağlı sizin deyəcək sözləriniz var. Çox istəyərdim ki, öncə İrəvan xanlığımız haqqında bir kiçik sujetə tamaşa edək, sonra sizinlə söhbətimizi davam etdirək. 1501-ci ildə bütün Azərbaycan ərazisini öz hakimiyyəti altında birləşdirən 1-ci Şah İsmayıl qüdrətli Səfəvilər dövlətinin əsasını qoydu. Həmin dövrdə Səfəvi dövləti ilə daim münaqişə vəziyyətində olan Osmanlı İmperiyası ilə sərhəddə yerləşən Çuxursəd bəylər bəyliyində hərbi strateji əhəmiyyətə malik bir qalanın olmasına ehtiyac duyulurdu. Məşhur türk səyyahı Övliya Çələbinin yazdığına görə, 1509-cu ildə Şah İsmayıl Səfəvi, vəziri Rəvanqulu xana Zəngi çayının sağ sahilində bir qala tikmək tapşırır. Rəvanqulu xan 7 ilə qalanı tikdirib, başa çatdırır. Əlverişli coğrafi mövqeydə yerləşməsi sayəsində 17-ci əsrin sonu 18-ci əsrin əvvəllərində İrəvan artıq Qafqazın ən böyük şəhərlərindən birinə çevrilmişdi. Həmin dövrlərdə İrəvana səfər etmiş fransız səyyahları Şardeynin və Tavarniyenin rəsimlərində, yol qeydlərində şəhər haqqında ətraflı məlumat verilir. Şəhər 4 əsas hissədən ibarət idi. Qala, Təpəbaşı məhəlləsi, Dəmirbulaq məhəlləsi və Şəhərli məhəlləsi. Bu məhəllələri bir-birindən bərəkətli meyvə bağları və geniş bazar meydanları ayırırdı. Şəhərdə 12 məscid fəaliyyət göstərirdi. Məscidlərdən ikisi qalada, qalanları isə məhəllələr. Zaman-zaman İrəvan şəhəri müxtəlif qanlı müharibələr meydanına çevrilsə də, onun əsl faciəsi 18-ci əsrin sonu 19-cu əsrin əvvəllərində başladı. 19-cu əsrin əvvəllərindən başlayaraq Qafqazı işğal etməyi qarşısına məqsəd qoymuş Çar Rusiyası Azərbaycan uğrunda müharibələrə başladı. Qərbi Azərbaycan Respublikası, İrəvan Respublikasının yaradılması ilə bağlı bugünkü verilişimizi 24 dəqiqəsində olacağıq və hansı zərurətdən doğru? İlk sualımız bununla bağlıdır. Təşəbbüs qrupunun üzvü Cəmşid Dərəyəzli bizim verilişimizin qonağıdır. Buyurun Cəmşid bəy. Çox sağ olun, təşəkkür edirəm. Sizin kanalında bu məsələnin ciddiyyatına varmağınız və maraqlanmağınız və bunu bu günləri gündəmə gətirməyiniz həqiqətən də bizi ruhlandırır. Əslində, bu məsələ sizin dediyiniz kimi heç də Ermənistandan
deportasiya olunan, xüsusən də 1988-ci ildə deportasiya olunanlar bu 30 ildə heç də sakit olmayıblar ki, biz geri qayıtmaq istəmək barədə sakit bir tavırda davranmayıblar. Yəni bu illər ərzində biz müxtəlif ictimai qurumlarda birləşmişik. Ayrı-ayrılıqda, məsələn, ayrı-ayrı deportasiya cəmiyyətləri, ondan sonra Azərbaycan Qaçqınlar Cəmiyyəti, ondan sonra onun nəzdində bu yaxınlarda bir il öncə yaradılan icmalarla bağlı, ondan başqa qayıdış, ondan başqa dönüş, yəni bütün bunlar İrəvan Cəmiyyəti, Arğıdağ Cəmiyyəti, yəni zaman-zaman bunlar gündəmə gəlib, Qərbi Azərbaycanlılar bir toplum olaraq bu deməli cəmiyyətlərdə özlərinin dədə-baba torpaqlarından qayıtmaq üçün mücadilələrini bu və ya digər şəkildə sürdürüblər. Və bunların da Azərbaycana, eləcə də o torpaqların gündəmdə qalması, eyni zamanda o torpaqlarla bağlı xatirələrin əbədiləşdirilməsi, tarixləşdirilməsi yönündə bu qurumların çox böyük faydası olub. Və təbii ki, Qərbi Azərbaycan Respublikası ilə bağlı fikirlər gündəmdə olubdur, zaman-zaman dilə gətirilibdir. Ancaq son vaxtlar ermənilərin daha da həyasızlaşması, ən çox da bu son dövrlərdə Paşinyanın Ermənistan hakimiyyətinin başına gəlməsi və eyni zamanda ilk gəlişində, daha doğrusu formatın, deməli danışıqlar formatının dəyişilməsinə cəhd etməsi və təbii ki, bu da bizləri narahat eləyirdi, Qərbi Azərbaycanlıları. Və eyni zamanda zaman-zaman ölkənin başçısı bütün rəsmi toplantılarda dilə gətirdi ki, biz Qərbi Azərbaycana, İrəvana, Zəngəzura, Göyçükə qayıdacağıq. Bu bizim qutsal haqqımızdır və bu haqqı heç kim bizim əlimizdən ala bilməz. Təbii ki, ölkənin başçısının verdiyi bu bəyanatdan sonra Qərbi Azərbaycanlılar buna dəstək olmalıdırlar. Burada sakit dura bilməzlər. Sakit durmaq o mənada ki, yəni bütün güclərini səfərbər eləyib, ölkə başçısının buyurduğu bu siyasətin arxasında durmaq, eyni zamanda ermənilərə qarşı olan siyasətimizin təsir gücünü artırmağa xidmət edir. Bizim burada başqa amacımız yoxdur. Ona görə də dediyim kimi bu qurumlarda vətənpərvər insanlar zaman-zaman bu haqda fikirləşdilər ki, belə bir deməli respublika yaradılsın və indi bu günləri bu respublikanın yaranmasını elan elədi. Deməli, bizim hörmətli professor Qafar Çaxmaqlının deməli, yaratdığı bir təşəbbüs qrupunun neçə dəfə təşəbbüs qrupu? Haradasa bir əsas özəyi bir 5-7 nəfər oldu. Sonra da ora həmin günü toplantıya deməli, bir çox vətən sevdalıları qatırdılar. 20-25 nəfər oldu ilkin ondan. Biz bunu bəyan etdik. Bunu bəyan etmək ona görə Türkiyədən verilməsi səsləndirildi ki, əslində, bu günləri bu pandemiya ilə əlaqədar oldu. Biz bunu keçən yaydan fikirləşirdik ki, bunu nə vaxtsa ölkəmizdə, yəni bir araya gələk, bir toplantı keçdə bunu elan eləyək. Amma təəssüflər olsun ki, bu beynəlxalq bəla gəldi, ortalığa düşdü. Biz bunu gerçəkləşdirə bilmədik. Sonradan bu, bəlkə də bu pandemiyanın bir pozitiv tərəfləri də oldu ki, çox şeylər yeniləndi. Yəni bir növdə bu toplantıların, telegörüşlərin aparılması gündəmə gəldi və bu yaxşı hal oldu. Yəni, bunun da belə olması, Qafar Çaxmalının Türkiyədə olması, gələ bilməməsi, biz Türkiyədən bu telegörüşü təşkil elədik. Yalnız Qafar müəllim Türkiyədə, qalanlar burada. Bəli, qalanlar buradadırlar. Bəyan elədik. Ona görə də, yəni, bu deməkdir, ölkələr biz Türkiyədə qalacaq. Biz təbii ki, biz gələcəkdə biz baş ofisi Azərbaycana köçürmək olacaqdır, yəqin bu pandemiyadan qutarandan sonra. Və biz fikirləşirik ki, gələcəkdə hələlik bizim baş ofisimiz olmasa da, bu günləri Azərbaycan dövləti 1989-cu ildə Qaçqınlar Cəmiyyətini yaratdı, o dövrdə Qaçqınlar Cəmiyyətini. Qaçqınlar Cəmiyyətini yaradanda ona 1000 kvadrmetrlik bir ofis verdi. Və bu günləri Qaçqınlar Cəmiyyəti o ofisdə fəaliyyət göstərir və biz fikirləşirdik ki, bütün bu növbəti toplantılarımızda Azərbaycanda olan nə qədər ki, qurumlar var, yaradılıbdır, ictimai qurumlar, onsuz da biz onlara dəvət eləmişdik, onlara açıq müraciət eləmişdik. Və biz gözləyirdik ki, onlar gəlsinlər, bu təşəbbüs qrupu hələlik açıqdır, qapı açıqdır. İstənilən vətənpərvər ölkə vətəndaşı gəlib orada iştirak eləyə bilər. Yəni təkcə Qərbi Azərbaycan təkcə kökənliyi olur. Bəli. Çünki bu ümumitale bir yükdür, bu bütün Azərbaycan xalqının bir yüküdür. Yəni bunu gündəmə gətirməkdə məqsədimiz adətən indi oldu. İndi bəzi yoldaşlarımız deyir ki,
bunu mən də fikirləşirdim. Biz elə bunu bu şəkildə fikirləşirdik. Bilirsən, fikirləşmək ayrı şeydir. Ulu öndər mərhum Heydər Əliyevin vaxtında təzə gələndə hakimiyyətə deməli prezident aparatından müşavirə aparırdı. Müşavirədə bir fikir qoydu ortalığa ki, Azərbaycanda mən demirəm nə fikirdir. Bu tədbiri həyata keçmək lazımdır. Bir nəfər müşavirənin iştirakçılarından dedi ki, bunu deməli filan kəs də demişdi bir vaxt, düşünmüşdü. Onda haqlı olaraq Heydər Əliyev deməli, onda o adamın üstünə biraz da çox ötkəm dedi ki, fikirləşmək başqa şey, etmək başqa şey. İndi ben, biz bunu biz bunu etdik. Bəli. Cəmşid bəy, deməli çox maraqlıdır. Bəlkə tarixin ironiyasıdır bunun may ayının 9-unda elan olunması. Bəlkə də təsadüfdür. Amma çox yaş xatırlayıb, may ayının 9-unda Moskvada da, Bakıda da, xüsusilə İrəvanda, Şuşada, Şuşanın azad işğal edilməsini onlar azad edilmə adı ilə bayram edirdilər. Və nəhayət 9 may tarixində bir də Qərbi Azərbaycan İrəvan Respublikası elan etdi soydaşlarımız. Bir də nəyi xatırlayıram? Bax, həmin o 9 mayın bayram edənlər üçün bir şey xatırlatmaq yerinə düşərdi. Səhv etmirəmsə, 1947-ci ilin dekabr ayının 23-ündə SSR hökumətinin bir qərarı olub deportasiyayla bağlı və Stalinin rəhbərliyi ilə SSR hökuməti bizləri deportasiya edib. Sonra biz 9 mayda Stalinin çaldığı qələbəni bayram edəmişik və nəhayət, bəlkə bugün nəhayət ayılaraq 9 mayda bir də özümüzü düşünməyə qalxmışıq. Belə bir fikir var ki, elə Qarabağın azadlığı da Qərbi Azərbaycandan keçir. Belə bir ifadə də var. Çünki Qarabağın azadlığının Təbrizdən keçməsi fikri mərhum prezidentimiz Əbülfəz Elçi bəyə məxsusdur. Amma Qərbi Azərbaycan məsələsini biz nə qədər ermənilərin müqabilində, beynəlxalq təşkilatlarda qoysaq, o zaman Qarabağ məsələsinə doğru diplomatik kanalların açılmasına nail ola bilərik. Siz necə düşünürsünüz? Bu 9-cu mayda olması, sözün düzü ondan qabaqdan, deməli, bütün mətbuatda erməni baş nazirinin yenidən Şuşaya gəlməsi, Şuşanın alınmasını qeyd eləməsi ilə bağlı, biz sadəcə olaraq, əsasən ona görə 9 maya təyin olundu bu. Evet. Çünki, deməli, faşizm üzərində qələbədə bizim xalqın özünün də xidmətləri var və o qələbənin keçirilməsi ilə bağlı bu düşüncə bizdə formalaşmadı. Sadəcə olaraq, ermənilərə xatırlatmaq istədik ki, siz indi gəlib bunu eləyirsən, bu gəlişiklə mənim xalqıma qarşı mənəvi terror eləyirsən, amma bilməlisiniz ki, həddinizi bilməlisiniz ki, biz bu günləri sizin qürrələndiyiniz, bizim Azərbaycan coğrafiyasının üzərində qurduğunuz dövlət əraziləri bizim ərazilərimizdir. Deməli, İrəvan xanlığın əraziləridir. Siz həddinizi bilməlisiniz və 1918-ci ildə bu qurum yaradılanda və İrəvanın həmin yaradılmış erməni dövlətinə mərkəz kimi veriləndə o vaxtı deməli ermənilərdən belə bir söz alınıb ki, onlar bu şərtlə o vaxtki cümhuriyyət bunu razılaşır ki, ermənilər sabahları Naxçıvana, Zəngəzura, Dərələzə, eyni zamanda Qarabağa iddialarından əl çəkəcəklər. Amma bunlar iddiasından əl çəkən millət deyirlər. Bunlara sadəcə olaraq bu yolla hədlərini bildirmək lazımdır. Yəni bizim amacımız bu yolda ermənilərə həddini bildirmək və eyni zamanda yenə də bayaq qeyd elədim, ölkə başçısının bu yöndə apardığı siyasətə dəstək olmaqdır. Bizim başqa amacımız yoxdur. Bizim amacımız eyni zamanda öz dədə-baba torpaqlarımıza qayıtmaqdır. Siz təsəvvür edin, bu pandemiya zamanı bəzi soydaşlarımız deyir ki, olmazmı ki, Bakını açasınız, bu rayonlardan olanlar keçsinlər kəndlərinə pandemiyadan sonra qayıtsın. Bəli, biz onda insan deyilik. Evet. 30 ildir biz o torpaqlardan çıxmışıq, bizim dədələrimiz, babalarımız min illərlə orada yaşayıb. Bugünlərdə Nazir Əhmədlinin çıxartdığı, deməli, o torpaqların xronologiyası ilə bağlı tarixi araşdırdı, Ukraynadan belə çıxardıbdır. Məsələn, mənim öz babamın orada veribdir o xronologiyasını. 200 il qabaq Çar Rusiyası 1828-ci ildə oranı götürəndə siyahıya almaq varırdı. Mənim hələ babamın, üçüncü babasının adını çəkir ki, filankəsin törəmələri burada yaşayırdılar. Bəli. Siz ölkə başçısının siyasətinə dəstək adı ilə qeyd etdiniz. Mən istəyərdim ki, görüm sizin bu təşəbbüsünüzə, indi üstündən 3 gün keçib də hər halda, hökumətdən nə kimi reaksiyalar var? Hökumətdən, deməli, artıq mən hökumət deyəndə təbii ki, bu qeyri-rəsmi bir qurumdur. Qeyri-rəsmi qurumdur və bu qeyri-rəsmiliyi də qorumaq üçün təbii ki, açıq-açığına dövlət
durup bunu demeyecek ki, bunu mən eləmişim. Dövlətin öz siyaseti var. Biz də qeyri-rəsmi olaraq, vətəndaş olaraq, haqlarımız olaraq və eyni zamanda rəhmətli Heydər Əliyevin 1998-ci ildə imzaladığı Azərbaycan vətəndaşlığı haqqında Azərbaycan qanununun 5-ci maddəsinin 4-cü bəndinə sökənərək ki, Ermənistan qaşqınları o demək deyil ki, Azərbaycan vətəndaşlığı qəbul edilib, bunlar öz haqlarını, geriyə qayıtma haqlarını tələb edə bilməzdir. Və bunlar geriyə qayıtma haqlarını özlərində saxlayırlar. İstənilən vaxt bu tələbi onlar qoyub geriyə qayıtma hüquqlarına gedə bilərlər. Ona görə də ona baxmayaraq, amma bu günləri Azərbaycan televiziyalarının hamısında bunu işıqlandırması, Elmlər Akademiyasında görkəmli alimlərin buna dəstək verməsi bir növ elə bil ki, hamı bunu gözləyirdi. Və inanırıq ki, bəzi soydaşlarımızın o necə deyim dırnaqarası fikirləri ilə deyir hələ ortada nə şor var, nə motal var. Bu günləri ki, şər atmaq ki, güya bu qurumlar, qurum yaradılır, kiminsə maliyyə boyunduruğu altında olacaq, nə necə bilirsən, bunlar gülüşdür. Bunlar artıq 15 il qabağın olan laflarıdır. Bugün ölkənin başçısı kadrlar islahatı aparır. O düşüncədə olan kadrlar demək olar ki, tamamilə hakimiyyətdən uzaqlaşdırılır. Bu günləri Prezident Aparatının İctimai Əlaqələr Şöbəsində çox sağlam bir qurum formalaşıb. Təbii ki, biz bunu alqışlayırıq və bu belə adamların danışıqları məntiqsizdir. Məntiqsizdir və buna görə ona fikir vermirik. Cəmşil bəy, bir məsələ də var. Bayaqlar qeyd etdiniz ki, biz Azərbaycan vətəndaşlığına qəbul edirik. Siz qəbul edirsinizmi? Keçmiş sovet pasportlarını təqdim etməklə həmin dönəmdə müəyyən yanlış hərəkət oldu. Yəni dönüş qayıdış. Bəli, o yanlış hərəkət oldu. Sadəcə olaraq insanlarımız gəldilər. Gələn momentdə elə bir vəziyyətdə gəlinmirdi ki, onda insan bir toplumu məhv eləmək istəyirsənsə, mən açıq deyim. O toplumu öz dada-baba yurtlarından harasa sür, o toplum məhv olub gedəcək tamamilə. Və 1848-ci ildə, 49-cu ildə deməli bizim soydaşlarımızı köçürüb gələndə, bu Kür Araz ovalığına köçürdəndə onlar tamamilə qırıldı getdi. Yəni söhbət ondadır ki, o vaxt gələndə biz elə vəziyyətdə idik ki, hələ nəyin nədən başlamağının fərqində belə deyirdik. Amma sonradan da fikirləşdik ki, həqiqətən də bu yanlışlıq oldu. Yəni biz bu pasportları saxlayaydıq və bizim eyni zamanda Ermənistan vətəndaşlığı olmaqla bağlı bizim aparılan siyasət bilmirəm indi o şəkildə necə aparıldı o vaxtı. Əslində bu qalmalı idi. Biz mücadilələrimizdə buna köklənə getməliyik. Bu keçmiş sovet pasportlarını təhvil verdiniz mi? Hə, onu təhvil verdik. O vaxt bizə yeni pasportlar, Azərbaycan vətəndaş pasportları veriləndə onlar təhvil alındı. Aynen. İndi o pasportlar saxlanılır, saxlanmır. O barədə bizim fikrimiz yoxdur. Hər halda o dövlət arxivində əgər məhv edilməyibsə. Bəli, onun bu haqda fikrim yoxdur. Deyim sizə, 2015-ci ildə sizin, deməli, Krasnoselski, Qaraqoyunludurlar da, Qaraqoyunludan Yasəmən xanımla bərabər İsveç Xarici İşlər Nazirliyinə getdik biz. Yasəmən xanım öz pasportunu və dədə-baba ocağını göstərən fotonu olaraq təqdim etdi. Böyük bir orada diqqət yaranmışdı ki, onu necə olur sən öz doğulduğun yerə gedə bilmirsən? Yəni, beynəlxalq qurumlara çıxış üstündə bu çox önəmli bir faktordur. Yəqin ki, təbii ki, bu müraciətlər olunacaqdır yəni bizim fəaliyyətimizdə. Allah qoysa, biz yenə də deyirəm, Azərbaycanda fəaliyyətimiz üzrə ictimai bir təşkilat kimi biz gəlib Azərbaycanda bütün o qarşıya qoyulan məqsədlərimizdə yəqin ki, buna da qayıdılacaqdır, inşallah. Sağ olun. Qeyd olunub ki, növbəti addımlar olaraq, hər halda Qərbi Azərbaycan Respublikası yaranırsa, Respublikanın parlamenti olacaq, hökuməti olacaq, qurumlar olacaq. Növbəti addım ki, Milli Şura ilə reformalaşdırmaq düşünür. Növbəti addım hələlik təşəbbüs qrupu çərçivəsində gedəcəkdir. Ola bilər ki, İndi bir 10 gün, 15 gün deyə bilmərəm. Hələli biraz bu proseslər gedir, bu mətbuatda işıqlandırmalar gedir. Ondan sonra indi bizim özümüzün ilkin variantda deməli Töv Azərbaycan Ocağının deməli təşkilatçılığı ilə onların o yayınla bu alındı. Amma növbəti addımda inşallah bizim özümüzün WhatsApp qrupu yaradılacaqdır. O WhatsApp qrupu ilə özümüz öz gündəliyimizi yəqin ki elan eləyəcəyik. Orada yenidən məsələyə baxılacaqdır. Hər halda, səhv etməmsə, deputatlardan biri də qeyd edib ki, elan etməklə hökumət qurmaq olmaz. Mənə deyək ki, haradansa başlamaq lazımdır. İndi sizin görə biləcəyiniz ilkin addımlar, yəqin ki, bu deportasiyayla bağlı müəyyən sayt arşivinin müəyyən edilməsi. Ümumiyyətlə, dönəm-dönəm nə qədər deportasiya soydaşlarımız, nə qədər deportasiya? Mən mətbuatdan oxumuşam, düzdür, tarixçi deyiləm, bunları araşdırmıram, amma mətbuatdan oxumuşam, haradasa dönəm-dönəm gəlməzi artıq 1 milyondan 1,5 milyonu keçib həm gəlmələri.
Ondan sonra da bunun artımı var demək olar ki. Amma 200, deməli 1988-ci ildə sonuncu deportasiyada da 250 min insan çıxmışdı. Bu Qaçqınlar Cəmiyyətinin deməli arxivində də var, arxivində də var. Deməli zaman-zaman indi bunların gəlişi, eyni zamanda bu torpaqlara dönüşü məsələləri yəqin ki gündəmə gələcək. Düzdür, bəzi adamlar deyirlər ki, bu belə olmamalı idi. Bilirsən, nətər olmalıdır. Yəni, biz durmalıyıq, o kətləri bir-bir təzdən ələkdən keçməliyik. Əvvəlcə adını elan elə, sonra da yavaş-yavaş Allah qoysa bunun qurulması prosesi getməlidir. O vaxtı Cumhuriyyət də deməli, Qafqazda, Tiblisdə qurulanda bu şəkildə verilmişdi, ondan sonra qurulmuşdu. Yəni, yox, biz aşağıdan başlayaq, nə bilim, əvvəl icma yaradaq, sonra nə iş görək. Bu, bilirsən, absurd bir fikirdir. Əsas elan eləmək lazımdır. Sonradan da onun proqram və proqramına uyğun olaraq onu qurmaq lazımdır. Mən belə çox gözəl. Biz verilişimizin sonuna yaxınlaşırıq. Yəni 1 milyon yarım əgər bir əsrdə deportasiya olunan soydaşlarımız varsa, bugün sizin deməli ümumiyyətlə Qərbi Azərbaycan kökənli, Göyçə, Zəngəzur, Dərələyə, Gümrü, yəni İrəvan xanlığından gələn soydaşlarımızın ümumi sayı nə qədər olur təxminən? Azərbaycanda və başqa ölkələrdə. Onu sahini deyə bilərəm ki, bu ən çox o toplum Azərbaycanda təbii ki, toplaşıbdır və bu günləri onlar həm Rusiya, həm Türkiyə, demək olar ki, Türkiyədə də çoxdur. Dünyanın 1 milyona qədər elə Türkiyədə var. Ta ki, o əvvəllərdən gedənləri də hesablayanda, bunu mən Qafar müəllimdən soruşmuşam. Türkiyədə çoxdur. Yəni bu günləri o sayı mən dəqiq deyə bilmərəm. Təbii ki, burada artım məsələsi də var. O əvvəldən çıxanlar külli miqdarda burada artım getmişdir. Cəmşid bəy, mən nəyə görə bunu soruşdum? Bəzi mənbələrdə 3 milyona yaxın sayı qeyd olunur. Sizin bu yaratdığınız Qərbi Azərbaycan Respublikası o 3 milyon insanın, yəni istəklərini, o 3 milyon insanın belə deyək, arzularını əhatə etmək qüdrətinə malik ola bilər. Bilirsən mi? Burada arzu əsas nədir? Arzu bu günləri bizim ilkin mərhələdə arzumuz, bunun məqsədimiz bu yöndə ermənilərə həddini bildirmək, bir. İkinci növbədə Azərbaycanın Qarabağ uğrunda apardığı siyasətdə biz dəstək olmaq. Ondan sonra biz bu hökuməti qurandan sonra mərhələ-mərhələ deməli ortalığa çıxan problemlər, bizdən bu inkişaf etdikcə üzə çıxacaqdır. Söhbət o 3 milyonun bəri başlanan hökumət olandan sonra. Burada amaç nədir? O 3 milyon artıq bu və digər şəkildə dünyanın bütün nöqtələrində yerləşibdir və yaşayırlar. Yaşayırlar, ona görə də, yəni bugün Azərbaycanda olan Azərbaycan vətəndaşlarının yaşayan durumu hansı səviyyədədir, yaxşıdır, deməli Ermənistandan gələnlər də o səviyyədədir. Yəni burada mən durub insanları, biz hökumət qurmuruq bu insanları ilkin mərhələdə problemlərini və yaxud da ki, sıxıntılarını gəlmək üçün. Təbii ki, gələcəkdə bu sıxıntılar da, bunlar üçün Qaçqınlar Cəmiyyəti var, Qaçqınlar Cəmiyyəti bu yöndə çox işlər görübdür. Ona görə də ilkin mərhələdə bizim amacımız, yenə də deyirəm, Qarabağın həllində ermənilərə həddini bildirmək, eyni zamanda o torpaqlara qayıtmaq, hansı şəkildə olacaqdır, o torpaqlara qayıtmaq üçün beynəlxalq səviyyədə mücadiləmizi sürdürmək. Budur. Çox təşəkkürlər Cəmşid bəy. Əziz dəyicilər, bir də nəzərinizə çatdırmaq istəyirəm ki, may ayının 9-unda bir qrup əslən Qərbi Azərbaycandan, İrəvan xanlığından olan ziyalımız Qərbi Azərbaycan İrəvan Respublikasını elan ediblər. Deməli, onlayn konfransda və bugün o təbii ki, Azərbaycanda son günlərdə gündəm mövzusuna çevrilib və biz də bugünkü verilişimizdə həmin təşəbbüs qrupunun üzvlərindən biri Cəmşid Dərəliyəzdini verilişimizə dəvət etdik və onlara Qərbi Azərbaycan Respublikasının formalaşması, həmin o prosesdə uğurlar diləyirik və inanırıq ki, bu Qarabağa gedən yolumuzda, başqa işğal altında olan torpaqlarımıza gedən yolumuzda bizim üçün böyük bir stimul yaradacaq. Verilişimiz sona çatdı. Sağ olun, sağlıqla qalın.